Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Pandemiya dövründə bir çox müğənnilər Rusiyanın şov bazarına üz tutub. Belə müğənnilərdən biri də əməkdar artist Elnarə Abdullayevadır. O sosial media hesabında Rusiyanın Sankt-Peterburq şəhərində keçirilən məclislərin birindən video paylaşıb. Mahir muğam ifaçısı oxuduğu oynaq mahnı ilə meydana əl ala bilib. Xatırladaq ki, Elnarə Abdullayevadan əvvəl Aysun İsmailova, Manaf Ağayev, Sərxan Kərəmoğlu da Rusiyada soydaşlarımızın məclisində iştirak ediblər. Sözü gedən görüntüləri sizlərə təqdim edirik. Buyurun izləyin. Xoş izləmələr.